Şemkir'e gelesen, retroya gelmeyesen biz olmaz. Biz yine geldik Şemkir'e, yine geldik retroya. Burada başka bir bölmesindeyiz. Burada bir farklıdır, göstereyim. Möhteşem de. Gelmek lazım. Retroya mütləq gəlin. Elvin mənim de sağlayıram. Elvin mənim buranın sahibidir. Çok güzel işler görmüşsünüz. Möhteşem iş görmüşsünüz. Yani həqiqətən. Dizayn. Gecenin istənilən saatinde en yaxşı yemek. Yani günün gün orta çağında gedirsən mənim restorana yemek istəyirsən o effekti vermir. Gör saat neçədir 1-2 gəlirik. Hətta indi sağ olsunlar da bizə görə əziyyət çəkirlər. Amma yemeğin keyfiyyatında da söz yok. Yüksək səviyyədədir. Möhteşem. Uğurlar arzu edirəm sizə. İşiniz zamanda olsun. Möhteşemdir ve hamını deyirəm gəlsinlər buraya. Həqiqətən uduzmaz da. Siz sağ olun. Ve ben burada məclisi göstermek istəyirəm. Rəqsanə xanım, hər vaxtınız xeyirli olsun. Axşamınız xeyir. Bizim həmişəki kimi məkanımız və sevdiyimiz bir gözəl məkan Şəmkirdə bir nömrə olan hardayıq? Retrodayıq. Retrodayıq. Şəmkirə gəldik, biz bura gəldik. Siz də gəlin, dincəlin, baxın. Bəli. Künhan bəy də bizim qardaşımız, dostumuz. Allah ondan razı olsun. Elvin mənim sağ olsun. Yüksək səviyyə. Yenə də bizə əziyyət çəkibdi. Hal eləsin haqqını. Bu gün gəlmiş, sabah da zaftırıqa gələcək. Belə də gəlir. İçində xoş. Yeməklər də çox möhtəşəm. Həqiqətən, hətta gecə də olsa. Buranın sahibinə biz can sağlığı arzulayırıq. Var olsun. Elvin bəy, uğurlar. Sağ ol.